Baş sponsor Metak şirketi. Hususi sponsor Kristina Hez Galeriyası. Sponsorlar Evralux, Karacahom, Berlin Alman Məhsulları, Karella Boyaları, Oyal Məktəb Ləvazimatları, Dəniz Duzlu Belıçka, 7 Dedat, Evrahom Tikinti Materialları Bazarı, Baku Medical Plaza, Sonsuzluq Mərkəzi təqdim edir. Baxmalıyam mən axıra qədər. Da qutar veriş açaq. Sən fəxr eləmirsən mənə baxmağa. Salam mələkim, salamlayırıq tamaşaçıları. Yeni ilimiz mübarək olsun. Düşərli olsun. Olsun. Xalqımız üçün. Amin inşallah. Hamımız üçün. Amin. O nədir demirsən ki, sağda sola demirsən ki. Ay belim. Ay gedə deməyim. Nə? Deməyim onu. Yox, heç nə. Bir ay bir... Ay, bura bax, ha. Yeni ildir. Xoş əhval-ruhiyyədən danış. Dalaşmayaq. Gözəl sözlərdən danış. Qoy xalqımız üçün düşərli olsun. Amin inşallah. O insanları ki, belə deyək ki, bəlkə ailələrindən keçirmədi, elə səngərdə olan əsgərlər oldu onlar ki. Növbəti ilə inşallah ailələri ilə bir yerdə keçirsinlər və elə insanlar var ki, başqa bir yerdədir, xarici ölkədədir. Onların da bayramı mübarək olsun. Yenə deyirəm, bu ilimiz bizə bərəkət, ruzu gətirsin. Amin inşallah. Düşər olsun, da geçsin. Açıq. Sevdiyimiz və sevdiyiniz müğənnələri bugün efirimizə dəvət etmişik, dəyərli qonaqlarımız. Bilirəm, istirahət edirsiniz. Neçə gün hələ ki gedir istirahətiniz. Yəni, belə deyək, iş deyil, hamı qonaqlıqda, hamı öz evində istirahət edir. İstirahətinizə xoş abhava qatan o müğənnələrdir.
Çox sevdiyim və özünə də, xanımlığına da hörmət etdiyim. Şərqin ən sevilən müğənnisi gəlir. Mata gəlir. Gəlmisən, düşərlə olsun ilin, ayın, mata. Canım ay Zayka. Kefin əhvalın necədir? Görsən, neçə ay sənin gəlməyin toy bayram olur. Can. Valla. İnanın ki, bu gözəl bayramımızı təbrik edirəm. Aha. Düşərlə olsun xalqımıza. Bir dənə buradan mən kömək edeyim özümə.
Bu geyim nədir? Bu geyim bilirsən də hansı geyimdir? Evroluqdur bilirəm. Yox, bilirsən də bunu harada göstəriblər. Harada? Hansı geyimdir, yenə başlayacaqlar yazmağa. Harada? De görüm özün. İnşallah. Evro ilə olar, ha? Hə, hə. 5000 üstə var. Hə, elə, yəni sağ olsun. Yes, modalar evi yeganə xanım. Xaricdən gəlir. Hə, bu elə bir ki, Avropada göstərilib bu paltar və bu gözəl libas. Bura gələn kimi də sırazı mən götürdüm bunu. Yaraşır da valla, maşallah. Özü həmişə fikir verirsən. Mən ölürəm özüm üçün. Şərqin məlahətli səsi. Can. Mata. Canım Ayzayka. Gəl, götür burada. Darıxırdım sənin üçün. Valla, dedilər efrə çıxmır. Nə bilim, efrə çıxmayacaq, mən də əsəbləşdim, dedim ki, nə o nə deməkdir. Niyə efrə çıxmasın? Matasız efir var. Hə, elə onu dinlədim. Valla. Matasız efir yoxdur, amma... Həsəbləşdirlər, hə? Hə də, nə bilim, valla... Kesin də aydınlıq verdikdə o məsələdən bir az həsəbləşmişdir. Hə, bir az, nə bilim. Amma dedim ki, çıxmayacam, hə? Qoy onu istəsin, mən də səni istəyim də. Nə olar, valla, qoy onu desin ki, belədir, səninlə yoxdur. Mən də deyirəm ki, əsas mənim deyim, mən bütün gün efirdəyim, bar-bar bağıracağım gecə gündüz. Deyəcəm ki, mətanət Əsədovadan yoxdur. Can. Valla. Səndən var. İnanır ki, bax, İnstagram səhifəmdə mənim hamı yazır ki, nə olar, nə olar, çıxın da zarun verilişdə. Nə qədər gözəl çıxır sizlə getmək, orada nə gözəl apar veriliş olur. Çünki səmimiyik, valla. Səmimiyik, hə, bilirsən. İkizlidir, riyakər. Xalqın gözü aynadır. Xalq baxır da ki, indi gedər burada biz çox təbii, səmimi, saf və bir-birimizə olan içdən gələn istəkdir. Hə, gəlmirsən efirə, müğənnisən, gözəl nəğmələrini təqdim et, eyləndi. Bax, görsən, bu qədər fasilədən sonra gəldim bura. Valla, bravos. Bir gilən ki, həm bu, mən bu həqiqətən də ömrü boyu bu televiziyini, bu kanal hər zaman mənim üçün arxa olub. Hər zaman mən buradan rəhbərliyin təbrik edirəm bu gözəl yeni bayramına, ailəsinə can sağlığı arz edirəm. Sağ olsun ki, belə gözəl rəhbərlik var, belə gözəl doğma kanal var və buranın bütün ekip komandasına, işçilərinə, əsas da ki, hansı verilişdə oluram oranın rəhbərliyinə və canım gözüm Zayqam, Zahur sənə. Bu gözəl ansamblin bədii rəhbəri də ki, Akşin Tariyeloğlu və bunun gözəl ansamblu, səs rejissorumuz, buradakı operator rejissorlar var olsun, hamımıza düşə təbrik et. Azərbaycan xalqının bu gözəl bayramını ürəkdən təbrik edirəm. Ailələrə sevinç, gülüş, ruzu, bərəkət bol gəlsin. İnşallah düşərli olsun ilimiz. Ancaq deyək gülək, ancaq xoş xatirələrlə bu ili başa vuraq. İnşallah. İndi isə Dağıstanın xalq artisti, Azərbaycanın əməkdar artisti dostumuz Ədalət Şükürov gəlir öz nəğməsi ilə bu vaxtla. Bizim evimiz. Ağlımda qalan, məni məndə qalan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdaki sən, onu bil həvəsim, yox nəfəsimsən. Bəlkə bilmir, necə qəm çəkmişəm əsrətlə yolunda. Bəlkə bilmir, onu sevmək olmadan da çətindir. Necə bilsin, biçarə aşıqıyam rəsmi əlimdə. De ki, bilsin, məni onsuz yaşadan məhəbbətindir. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdaki sən, onu bil həvəsim, yox nəfəsimsən. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdaki sən, onu bil həvəsim, yox nəfəsimsən. Nə tanışdan, nə də dostdan xəbərin almadım ey ya. Otağımda, asılan rəsminə baxdıqca danışdım. Bil ki, sənsiz, nə bir arzum, nə bir istəy, ümidim var. Bəlkə döndüm, deyərək səbirlə möhlətlə barışdım. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdaki sən, onu bil həvəsim, yox nəfəsimsən. Ağlımda qalan, məni məndən alan,
sən Qəlbimdəki sən, ruhumdəki sən Onu bil həvəsim, yox nəfəsim sən Qəlbimdəki sən, ruhumdəki sən Onu bil həvəsim, yox nəfəsim sən Ağlımda qalan, məni məndən alan Fikrimdə qalan, təkcə qadınsan Qəlbimdəki sən, ruhumdəki sən Onu bil həvəsim, yox nəfəsim sən Ağlımda qalan Əvvələt, tu xanımları həsr etdin bunu, ha? Biz kişilər yalnız xanımları həsr edirik mahnıları və siz bilirsiniz ki, 99% bütün mahnılar sevgi, məhəbbət haqqındadır. Ona görə də sevin, sevilin məməzlərim, bayramımız mübarək olsun və çox şadım ki, bu bayram ərəfəsində mən dostlarla bir yerdə sizin qarşınızda bugün çıxış edirəm. 2019-cu ildə artıq yanvar aydı və hava soyuqdur çöldə. Bir istiliyi gətiririk biz evlərinizə buradan. Deyirəm, ay Mata, yolka olaydın, aparaydım evə, səni qurardım qəşəh belə. 13-ünə qədər saxlayaydım. Evdə nə deyəcəksən, ey yaxşı? Dedim, yolkadır. Yaxşı, 13-ünə qədər saxladım. Aha, şam ağacı kimi. Şam ağacı kimi saxlayacaq məni. Şam ağacı kimi. Üstünə oyuncaqlar qoyacaq, ay Mata, ona bax, ona bax, ceyranlara bax, nə tərdir, nə gözəldir, ona bax, valla. Qar, istəyirsən bura qədər, dizə qədər qar. Ümumiyyətlə, hər fəsilin özünün bir şıltaqlığı gözəlliyi var. Şıltaq mı, şıltaqlığı xoş deyir. Şıltaqlığı xoş deyir bura. Bura bax, gəl, bura bax, bura bax. Qara bax, qara. Qara bax, qara. Vay. Bir göstər, oranı göstər, bizi göstərməyin. Oranı göstər, ona bax, ay, ay, ay. O ceyranlardan biri olardın mı? Marallardan. Bax, yaxın gəl bir, o marallardan biri o. Mən də sənin ofçun olaydım. Ey, gəlirsən, sağ ol. Ha? Ey, yavaş-yavaş gəlirsən. O da gedirəm, yavaş-yavaş. Can, ay, sağ ol. Sən gecikdin, mən o şey ofçu oğluyum. Ya da səni, belə deyək ki, yemləyən olaydım. Bax, o yemləyən kimi, bax. Mən də beyləyərdim. Yox, onlar elə səs çıxartmır. Onlar elə səs çıxartmır, hə? Belə qar istəyirsən mi? Təbii ki, istəyirəm. Soyuğu elə bir vaxtlar var, onu da sevirəm. Amma istəyə bağlı bir insanım. Soyuğa belə dözümüm yoxdur. Çünki özüm də istiqanlıyam. Ədalət, bayram necə keçdi? Evdə keçirdiniz? Bayram, biz işdə keçirdik bayramı. Şov proqramlar, tədbirlər. Belə deyək də, bəli, mən işdə oluram 31-i, yəni bu normal bir şeydir. Amma ondan sonra qeyd elədik və mən çox istəyərdim, Zavur, bu yanvarın ayında imkan olsa biz hamımız bir yerdə bu verilişi bir qar olan bir məkanda çəkək. Maraqlı olardı, valla. Elə bir çəkiliş olsun ki, hərəyə bir dənə rol verilsin. Yəni, sən olmayacaqsan, ey Məkç, bu özümüz öz aramızı... Sən çıxanmırsan. Vay. Gedəmirsən. Yox, gedərik, Qəbələyə gedərik. Qəbələyə gedərik. Sən nə rol istəyirsən ki? Sən həyatda bütün obrazsan. Can, mən istəyərəm ki, orada Hind qızı rolunda, Hind ərəb qızı rolunda. Ədalət? Ədalət də ki, ərəb şeyxi. Ay, sağ. Doğrudan. Yaxşı, boş üstə. Ərəb şeyxi. Nəzər məsləhətdir, mən aldım. Sən də... O şeyx sənə baxmayacaq heç vaxt orada. Niyə? Yonları başqa yerə istiqamətləndirəcək sənə. Yox, mən demirəm ki, şeyx olub mənə baxsın. Mən sənə bayaq dedim ki, sən deyirsən ki, kəş ki, mən ofçu olaydım. Mən deyirəm, axı, o şey sən gecikdin. Elə bir ofçu çıxdı ki... Var artıq. Əlbəttə var. 2019-da ofçu var. Onu da çəkərik. Onu da çəkərik. O rolü sevmir. Yox. Yox, elə təbii. Rol yox, ekranı efri sevmir. Heç. Sevmir. Heç, bax. Ona nə oxudun mahnılarından? Ona bu yaxında bir mahnı həsr eləmişəm. Mahnım indi hazırdır. İnşallah onun ilkini sənin verilişində oxuyacam. Mahnım... Peki elə bir mahnı oxuyasan, ona nəsə buradan söz atasan? Hə? Aha. Və
Bəlkə baxmır, baxacaq. Niyə? O mən olan yer. Mətanədə olan yerdə olmasa. Həyatı boyu hər şeyi yarımçıq qoyub, ancaq baxacaq ki, onun... Gözəli neynir? Ürəyi buradadır. Ürəyin ne bilirlədin ki? Ürək da belə başlanır. Gəlsin mətanətdən gözəl bir ifa. Bravo. Əla ifalarından biridir Mətanət. Eşq olsun sənə də, onu yazana da və Efrə də bizlər təqdim edirik. Mətanət, 2019-da otura bilmədin o adamla. Elə bir istədiyin insan varmı? Onunla yenilik keçirmək istəyərdim. Elə onunla keçirdim. Keçirdin artıq. Aha. Elə onunla keçirdim və nə xoş ki, o gəldi mənim həyatıma. Gözlənilməz bir... Eşq oldu, gözlənilməz bir addım oldu. O, belə sulu çayla təsadüf oldu. Heç ağlıma gəlməzdi. Toy olacaq? Toy deyəndə,
Yəqin mən eləyərəm də. Sən eləyəcəksin. Sən saxlayacaqsan kişiyi? Yox, e. Sən nəfə mən eləyəcəm? Mən özüm üçün. Nətər özüm üçün? Özüm üçün. Gəlib atar giyinmisən? Da bir dəfə giydim də. Peşman oldun onda da? Onda da peşman oldum. Neçə ayın indi... gəlin oldun? 5. Bundan neçə olacaq? Bundan Allah eləsin ki, ömrümə yasın. Yəni bir yastıqda qocalasan. Hə, hə, çünki biz ikimiz də doyulmaz dadıq. Nə? Doyulmaz dad. Yəni eşq. Eşq. Hə, hə. Vozqa deyirsən, bunlar havaya Allah'ın yoxsa... Allahın dostu, mən görmürsən, nəsə havadan bir dənə söz deyim. Nə bilim, dedim bəlkə. Mən məsəl üçün, bayaqları kulizin arxasında Respublikamızın əməkdar artisti və Dağıstanın xalq artisti mən çox dəyər verdiyim. Bax, müğənnilər var, dostluq da eləyirik, amma aralarında biraz var ki, yəni tək tük hallarda, yəni mənim üçün şəxsiyyət sayılır. Aha. Onlardan biri də Ədalət Şükürovdur. Ədalət mənim həm dəstək verənimdir, aha, yol göstərənimdir. Hər zaman da mənim bir damcı büdürəyəndə mən düz başımın üstündə durub belə kürəyimi çevirmişəm bu. Mən bu insandan gördüyüm diqqəti özümkindən görməmişəm. Mən bu insandan gördüyüm qayğını özümkindən görməmişəm. Həqiqi deyirəm ha. Niyə ona qurban olaram? Mən niyə oturmuram? Ədalət səndən qorxur yazır. Evlidir, evli, qırğın salma. Bizim gəlinbacı da bilir ki, mən elə insan deyiləm. Burdan da ailəsini təbrik edirəm, salamlayıram. İki dənə gözəl gül balasın, Allah xoşbaxt eləsin. Biz sənət yoldaşları... Sözün canı nədir, onu mənə dedin. Dedin belə, elə oradan-burdan danışdın. Sözün canı nədir, əsas məqsədin nədir, fikrin? Mənim eşqimi bilmək istəyirsən. Yox, nə demək istəyirdin? Ədalətə. Hə, onu demək istəyirdim ki, yəni, bax, məsəl üçün, deyirsən ki, havadan bir söz deyirsən. Mən özünlə, özü də bilir ki, mən nə qədər dərəcədə mən bu insanı çox istəyirəm. Adı Allah... nədir? Adın deyə bilmərəm. Z ilə başlayır. Zayka. Yox. Z? Hə. Z, yox. Yox, o deyil, mən dediyimdir. Baş hərfində yaxşı. Deyə bilmərəm axı. Qorxursan gedib cadı eləyərlər baş hərfində. Ay, sağ ol. Ondan danışma, o cadıdan danışma. Evin yıxdı. Oy, oy, oy. Doğrudan. Sən elə bilsən ki, bu musiqi aləmində yoxdur o cadı. Eləyirlər elə cadı. Biri ilə mənim bir sporum olsun, biri ilə bir sözüm, söhbətim olsun, gəlir mənə deyir ki, əcəb eləmişsən, yaxşı eləyir, ölməmişəm ki, durmuşam, istəyir kişi, istəyir qadın, yanında durmuşam, 10 dəqiqədən sonra görəm ki, onunla şəkil çəkib paylaşıb, altdan da yazıb ki, mən sənin arxandayam, ölməmişəm can, nə bilirsən ona elə buradayam, dəstəkləyirəm, xəbəri yoxdur, mən onu işitirəm. Səhərçi günə görür mənə deyir ki, ürəyim, canım, həyatım səndən yoxdur. Elə insanlar var. Musiqi aləmində çətindir dost tapmaq, amma nə xoş mənə. Ədalət dostundur Mətanət Əsədova. Əlbəttə, mən Mətanət hansısa bir məsləhət lazım onda axşam saat 1-də, 2-də də zəng eləyir və mən bacardığım qədər o yaxşı məsləhətləri verirəm və yəni dost kimi mən həmişə hazıram və Mətanət də onu... Ədalət çox qeyrətli olandır. Məsləhətli don... Geniş olar. Gen olar, hana gen deyil axı. Aa, bu paltara... Ki, yaraşır ha. Sən bizim Azərbaycan nəyisən? Mən bu Azərbaycan, şərqin gözəli. Ay, sağ ol. Şərqin gözəli. Bilirəm sən nə demək istəyirsən, da deyirəm onu mənə deməsinlər ki, Azərbaycan Cenneferi. Çünki o başdan ayağa yığılmışdı. Mən naturayam da, təbii də təbii. Sən aparata salmamışam? Salmışdın. Doğru, nə çıxdı? Bir dənə çıxdı burnum. Düt, düt. Çıxmışdı, bunu aparata salmışdı. Hə, təzə çıxmışdı aparatın birinci mən orada. Burnum. Burnum çıxmışdı dişində. Bəs salam. Sağ ol. Səninlə yoxlasam dişində nəsə çıxacaq. Akşı dişləri nətərdir, təzə qoyun. Sən Allah, xeyirli olsun. Amma nə biraz yekədir, ölçüsü ağzına yekədir. İndi yəqin elə modda da, bir dəqiqə belə çıxardırlar. Hə, qabağa. Hə, onu demək istəyirəm. O, eyləş, eyləş. Gül camalına, xətti xalına tamaşa elədik. Əyləş, əyləş. Ədalət, 2019-da keçid etdiniz. Kimlə istəyərdiniz? Keçirə bilmədiniz. Heç olmasa növbəti ildə həmin adamla tək sən bir də o olan. İkiniz olasınız. Oy, ikimiz yeni ildə ailə ilə növbəti keçirdik. Sonra biz dostlarımızı yığdıq, müğənniləri, incəsənətdə olan dostlarımı. Məhətçi dostlarıma biz bağda iştirak edirik. Belə iki nəfər o zamanlar indi istəyərdik ki, məsəl üçün iki nəfər haradasa... Sevgili illər, hə? Sevgi, məhəbbət, iki nəfər... Amma sevgi yaşa baxma, nə olsun uşaq var, iki dənə uşaq? Yox, həmişə insan sevməlidir, ömrünün sonuna can. Ona görə də mən hər bir kəsə arzu edirəm, sevin və sevilin və o sevginin qiymətin bilin. Sevgisiz məhətçə... Nə iş alınar, nə övladı o qayğı ola bilər, nə
valideynlərə və s. Ona görə də yəni sevgiyə meşə var. Bir sevgisiz gül çiçək bitməz ey könül. Aha. İnsan muradına yetməz ey könül. Nədəndir bilmirəm, getməz ey könül. Başımdan sevdası ilk və son məhəbbətim. Ay məhəbbətim, bax sən. Canlı oxuyacaqsan biraz sonra. Səsini deyəsən qəşəngdir. Yox, oxumuram. İstəyirsən onun üçün. Onun üçün oxuyum, yoxsa sənin üçün oxuyum? Elə mənim üçün oxuyum. Ədalət, elə bir il olub bu, o ili heç xatırlamaq istəmirsən. Yəni ölüm itimlə əlaqədar yox, amma sənin üçün sırf olaraq. Yox, mənim üçün ümumiyyətcə mən sizə deyim də yeni il mən siz deyən belə qeyd eləmək istəmirəm. Ona görə ki, mən sizə deyim də bəlkə də məndə kompleksdir, mən bilmirəm. Ad günümdür, bir də bu yeni ildir. Ola bilsin tələbə vaxtımda imkanım olmayıb eləməyə. Ola bilsin... Oldu ad günü səsi idi. Apreldədir mənim adım. Məsəl üçün deyirəm, yəni mənim elə vaxtlarım olub. İllər ömrümüzdən keçir, bəlkə də ona görə istəmirsiniz ki, yox, yox, bilirsiniz, adam var ad günü sevir, qeyd eləyir. Məndə elə məqam olub həyatda ki, imkanım olmuyor bu ad günü keçirməyə, pis yadda qalır. Məsəl üçün, yeni ili başqa yerdə olmuşam, alınmayıb və yaxud yəni onda belə deyək, belə sualma cavab kompleksdir məndə, bayram keçirmək mən xoşlanır. Başa düşdüm, hansı bəs il sənin üçün belə Belə xoşlamırsan o ili yadıva salmaq. Neçənci il oldu bu o il? Heç də xatırlamaq istəmirsən. Xoşlamam, nə ilə nəsə bağlı olmaq oldu. Aha, nə ilə nəsə? Mən sənə deyim, Zaur, mən son... Deyirsən ki, o il, o il olmasın, o il mənim üçün heç düşərli olmadı. 98. 98-ci ildə. Nə olmuşdu? 98-də bizim, yəni, böyük bir şirkətimiz var idi. Əldən getdi. Əldən getmədi, yəni... Devalvasiya oldu və pulun miqdarı Rusiyada düşdü. Ona görə də elə bil, sənin bir matın var idisə... Nə idi? Nə işi idi o, ədalət? Mən, yəni o vaxt üçün, mən yenə də deyirəm, məsəl üçün 90-cı illərin... 8-ci ildə. 90, yox, 90-cı illərin əvvəli üçün, məsəl üçün, böyük bir şirkətdə işləyirdim və biz alüminiumla məşğul olduq bir... Ondan da sonra böyük bir nəşriyyatımız vardı və o vaxt üçün çox baxalı və ümumiyyətcə çox tanınmış bir nəşriyyatdı Rusiyada. Sankt-Peterburqda olan filialın rəhbəri mən idim. O əldən getdi, belə deyək. Əldən yox. Və o ili xatırlamaq istəyirsən. Elə bir 100 manat var idi, səhər durdun, gördün ki, bir qəpi idi. Bir qəpin qalıb. Aydındır. Sənin nəyin var, yetim? Mənim... Bax, bir dənə quru səsim. Aa, mənim deyə dağım. Ürəyi var, ürəyi. Mənim deyə dağım. Ürəyim deyə, mənim ürəyim. Mənim, əlbəttə sən mənim ürəyimsən. Ürəyim. O mənim ömür günümdür. O mənim axirətimdir. Qoy elə axirə qədər də olsun, yanılmayım. Amma sən mənim ürəyimsən, mənim dağımdır. Ərə gedən deyilsən. Valla, nə bilirsən? Mən bilirəm. Sən nə bilirsən, nə bağlı? Mən sənə inşallah hər şeyi sənə göstərəcəm. Elə sən gələcəksən mənlə, sevdiyim zaharla, bunu onu çıxıb gələcəksən. Sənki budur. Sən budur, bəs sala. Bax, sənki budur. Belə dostların üst düşmən də lazımdır. Mən bilirəm, tanıyıram bu yetimi. Mən çox sevgi yəndir, getməyir. Gələcək mənlə, belə oraya. Gör də, səni inşallah tanış eləyəcəm. Mən istəyərdim, sənin həmişə xoş günlərin olsun. Qurban olaram sən, çox. Yəni, pis günlər səndən uzaq olsun. Amin. Ədalət də qardaşdır, ədalət də neçə illər də tanıyırıq. Yəni, sevə-sevə efirimizdə dəvət edirik. Növbəti bir ifa yenə də təqdim edək. Gəlsin, yeni ildir, yeni il mahnısı gələcək. 2019-cu il düşərli olsun hamımız üçün. Yeni yıl akşamı Şam
erken yeni yıl akşamı. Şamları yandır, üçte gara kalır yeni yıl. Yeni ili hərə bir cürə keçirdi. Kimi belə deyək, rayona getdi, öz belə deyək, nənəsi ilə, babası ilə, valideynləri ilə bir yerdə qeyd etdi. Kimi təyyarədə hansı bir yerə səyahət etdi. Kimisə belə deyək, öz evində oturdu və yeni ili 2009-u qarşıladı. Və bugün də biz istədik ki, yanvar ayında, elə belə deyək, bu ayın ilk günlərində gözəl ifasları dəvət edək, gözəl ifaları ilə sizə belə deyək, bir kef versinlər və istərdik indi canlı ifa olsun, Mətanə Dəsədov oxusun, nə oxuyacaq muğamı ilə bir gözəl ifa təqdim edin, xahiş edərdik. Mikrofonu, aha, canlı-canlı oxumağın ayrı bir özəlliyi də var. Thank you.
Çevresində gəzdiyimiz ağaclar ey, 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 ey. Kölgəsində gəzdiyimiz ağaclar düşünən düşündən gül dərdiyimiz yamaclar bizi ay, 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 bizi qoşa görə dostlar tanışlar bəs indi ay zalım səni məndən soruşsalar nə deyim ay aman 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 ay aman Bravo! Bayramımız mübarək olsun. Axşəmdən çiçək bayramımızı təbrik edir. Sizə ayrılan vaxt tamam oldu və hədiyyə yoxdur da, hə? Yaxşı. Sənə hədiyyə? Yox, yox, var, var, var. Götürün. Budur bu hədiyyə. Çox sağ ol. Çox sağ ol. Sponsorlarımıza, baş sponsorumuz Metak şirkətidir. Bəyan edim ki, Metak şirkəti 20 ildə keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan keyfiyyətli borlar Metakındır. Təşəkkürümüzü bildirək Kristina Xəz Qaleriyasına. Ən gözəl xəzlərlər Kristinadadır. Sədərət Ticarət Mərkəzi Elitim Uvervaqının 5-6 mərtəbəsi. Evrolüksə təşəkkürümüzü bildirək. Bugün yenə sizlərə Evrolüksün LED televizorlarından danışacağım. O televizorlar evinizdə bir gözəllik. Xəzərə 5-5-ə o televizorlara baxa bilərsiniz. Berlinə təşəkkürümüzü bildirək. Ən gözəl Berlin məhsulları, ən gözəl evə və yaxud da belək bədən üçün spa məhsulları. Xanımlar, Düzfridən yox, elə gedin Berlindən istədiyiniz məhsulları alın. Təşəkkürümüzü bildirək Karacaya. Yeni ilin gəlişi ilə Karacada çox endirimlər var. Üst tuta bilərsiniz Karaca Home-a. Təşəkkürümüzü bildirək Karella boyalarına. Keyfiyyətimiz fərqimizdir. Ən keyfiyyətli boya Karella boyaları. Belişka tumu dadırsınız və çıxdırsınız ən gözəl tumlar. Tumların şahı Belişka. Təşəkkürümüzü oyalara bildirək. Keyfiyyətli məktəb ləvazimatları. Oyal məktəb ləvazimatları, məktəb arzuları Oyalda cəmləşir. Evroma təşəkkürümüzü bildirək. Tikinti bazarı hardadır? Çermet körpüsünü düşən kimi yolun sağında ən gözəl bazar özü də evə, tikintiyə, təmirə nə lazımsa bütün bunların hamısı Evrohomda. Masla Dobraya yağları və o yağlardır ki, şirniyyət pişirəndə dadlıdır. Yeməkləri o yağlarla bişirərsiniz və ağzınızda da gələcəkdir. Baku Medical Plaza Sonsuzluq Mərkəzinə təşəkkürümüzü bildirək. Artıq bəyan edim ki, heç bir evdə sonsuzluq problemi yaşanılmayacaq. 2000 manata bütün bunların hamısı həyata keçiriləcək. İnşallah yeni ildən hər bir evdə körpə hənirtisi, körpə qığıltısı eşidilsin. Təşəkkürlər bütün sponsorlarımıza. Hörmətli tamaşaçılar, OBC qonaqlarımız getdi. İndi isə klik gələcək. Amma ilk olaraq Şəbnəm Tovuzluyu dəvət edirəm. Xoş gəlib bizim bu bayram proqramına. Gözəl nəğməsi ilə qoç bir giriş etsin.
Bravo, bravo. Niyamettin müəllimin repertuarından gözəl bir ifa təqdim etdiniz. İcazə almışsınız bunu? Əlbəttə, sevə-sevə icazə almışam. Gəlmişsiniz, bayramınız mübarək olsun. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Bütün xalqımızın yeni ilini təbrik edirəm. Sənə də can sağlığı arzu edirəm ki, tamaşaçılara bax belə gözəl efirlər təqdim etirsən, hər zaman müğənniləri dəvət edirsən. Niyamətli müəllimin ifasını çox sevirəm. Hansı, belə deyək, vaxta yazdırdın bunu, təzəlikdə yoxsa çoxdan olan bir ifadır? Xeyr, bu mahnını mən artıq 2 ildir yazdırmışam. 2 ildir. Mən birinci zəng etdim Niyamətli müəllimə, icazəsini aldım. O insana sonsuz hörmətim var, çox sevirəm, çox dəyər verirəm ifalarına, özünə. Mənə dedi, ayıb olar, o nə deməkdir, onu təki sən oxu. Çox sevindim, hətta başqa ifalarından da təklif etdi. Mahnılarında kimi özünə eşq axtarır, mahnılarında kimi özünə həssis. İfalar elədir də zaten. Valla ifalarında o xəstəyəm, çoxları xəstə olub o mahnıya görə, çoxları belə deyik. Sözlər nətərdir o xəstə mahnısının? Eşq nədir, vəfa nədir, biraz sonra oxuyacaqsa. Sevgidə cəfa nədir, əvvəl axır biləcəksən. Yəni elə belə buyum var. Yandı bağrım kömür kimi. Sabah bilirəm ki, əldən gedəcəksən, uzaqlaşacaqsan mənim kimi. Bir vəfasız ömür kimi mahnıdır, Zaur. Mənim həyatımdan. İnsan sevdiyi bir əşyanı belə, sevdiyi bir şəxsi belə. Ünvanlı mahnı deyil. Xeyr, əgər sevirsə, sevirsə, o onun əlindən getməz. O onu saxlamağa bacarar, sevməyə bacarar. Sənin mahnılarında insanlar özlərini tapırlar. Çox gənclər, çox... Bütün mahnılar... İnsanlar... Hər bir insanın dərdi var, səri var, sevinci var, sevgisi var. Mahnıları insanlar özləri bölüşdürürlər. O, onun həyatına uyğundur, bu, bunun həyatına uyğun deyil. Biz ifaçıyıq, biz oxuyuruq, bizə bəstəkar Ruslan Səfəroğluna təşəkkür edirəm. Vüsal İbrahimov yazırlar, xoşuma gəlirsə oxuyuram. Yəni, o demək deyil, tam olaraq mən o mahnıda özümü görüm, yox. Aydındır, 2018-ci ildə... Qələm əhlinin qələmlə tuş gəldisə, ən çox sizdən yazdılar. Sağ olsunlar, Zahur. Yazdılar, amma hərdən inciyirəm, hərdən küsürəm, hərdən deyirəm... Hərdən oturub ağlayıram. Hərdən oturub ağlayıram da. Valla, ağlayan vaxtlarım da oldu. Dedilər ki, Araz aşığından, Kürt topuğundan da Şəbnəm xanımın. Son vaxtlar bəli. Son, demək olar ki, 8 ay. 9 ay... Sən də sakit oturan deyilsən, qoy deyirlər deyilsinlər, həzindən nə cavab verirsiniz ona? Yox, sadəcə artıq icazə verməmişəm şəxs həyatıma qarışsınlar. Belə yazsınlar, Şəbnəm pis giyindi, Şəbnəm yaxşı giyinmədi, Şəbnəm kökdü deyirlər, Şəbnəm yaxşı ifadə bilmir deyirlər. Sən kəmər taxansan ki, kəmər taxmasan, tərsinə ona söz eləyirlər. Onu mən açıqlama verim, Zahur, çox qısa bir zamanda. Bu cürə, denən əcəb eləmişəm, mən bunu bu cürə taxmasam. Bəli, tələskənliyi olub. Tələskənliyi nə edin? Həmin günü 4 çəkilişdə idim, o 5-ci geyimim idi. Necə geyindim, heç güzgəyə də baxmadım. Tələm tələsi, bax, belə Instagrama da paylaşmamda tez pavilyona girirdim. Almışıqsa, o kəməri tək elə şeylərlə bizi yazsınlar, postsunlar, pis bir şeyimiz olmasın, eybi yox. Kəmərdir belə. Nə markasıydı o? Koçudur da. Bunu hamı taxır. Belə də ki, mən ömrü boyu kəmər sevmirəm. Kəmər taxmamışam. Sən bunu beləsə taxmışsan. Yəni, tələm tələsi belə taxmışsan. Dinəcə beləmiş, belə taxmışsan. Belə ki, yaxşı eləmişəm. Öz kefimdir. Belə də taxaram, əyri də taxaram. Hələ kornasını gətirib burada da taxaram. Bir ayaqqabının başqa tayını gelir, o birisi başqa tayını gelir orada. Sırğanı birini taxırlar, birini taxmırlar. Temadır, Zahur, söz axtarırlar. Sən əsəbləşmə, tez əsəbləşmə. Mən heç əsəbləşmədim ona. Bir iki şəxslər güya öz aləmlərində lağ kimi deyiblər, amma dedim ki, yəni, valla, Şəbnəm heç kimi lağa qoymayıb, Allahdan qorxur, yaratdığı bəndəsini sevib. Amma məni lağa qoyan insanlar elə özləri lağ gündədilər. Geçsin sənətdən danışsınlar, işdən danışsınlar, gücdən danışsınlar. Bəlkə də mənim adımı çəkməklə gündəmi istəyirlər. Ona da boş baxıram, o da elə belə bir şeydir. Bugün varsan, sabah yoxsan. Yaxşı insan ol, yaxşı. Yaxşı insan ol. Niyə Damla ilə bir yerdə efirə gəlmirsiniz? Aybala, sən çağırırsan bizi biz gəlməyə. O qədər çağırmışam, gəh o qaçır, gəh sən qaçırsan. Xeyr, heç nə o qaçır, nə keçən dəfə bir toydaydıq. Toyda varsınız, amma efirlərdə yoxsunuz. Dedim ki, Zahur deyir ki, bir yerdə efirə, dedi ki, elə deyir çağırmır, çağırsın da bir gün ikimizi bir yerdə. Deyək buradan efirdən, məsələn, bir həftə sonra gəlin. Bax, Damla, neçə dəfə deyib,
Biz bir araya gələndə demişik Efrə, nə sən qaçırsan bilirəm, nə mən. Sadəcə ikimizi də tut, gətir bura. Mən canavar deyiləm, doşan dalıca qaçam, doşanlar dalıcam. Dovşan, ey dovşan. Bir dəqiqə, ya sən ondan qorxusun, ya o səndən qorxur. Nə o məndən qorxmur? Çəkinir, yəni orada oxumaqdadır, bilmirəm nədədir. Çəkinirsiniz. Səncə mən qorxaram. Onda o nəsə çəkinir. O da qorxmaz. Onun da özünə görə ifası var, özünə görə gözəl səsi var. Sevənləri var, valla. Etiraf eləyə də. Bu dəqiqə, yəni indiki zamanda 4-5 var. Şəbnəmin də öz sevəni var. Yəni gəl bizi belə eləmə, əm oğlu sən. Valla, mən istəyirəm bir araya gələsəz, oxuyasız gözəl mahnılar təqdim edəsiniz. Bugün bayramdır və gəlib bayrama Vasif Əzimov gəlib. O da nəğməsi ilə bir addım atsın, içəri girsin. Xoş gəlmişsən, Vasif. Gəl, mübarək, Vasif sənin də. Neçə belə bayramlara çıxasın, salamlayıram mən də. Hər kəsin bayramı. Çıxa bilirik ümumiyyətlə. Nə çıxmırıq ki, qurbanım Allah, Allahın köməkli ilə bayrama da çıxırıq, ağ günlərə də çıxırıq, xoş günlərə də çıxırıq, verilişlərə də çıxırıq. Həmişə gözəl günlər nəsibimiz olsun. Amin inşallah. 19-da artıq və belə deyək, gözəl aylar, gözəl günlər qarşıdadır. İnşallah. Ata olacaqsan inşallah. Mən artıq atayam. Artıq atadır Vasif. Aa, bunu bilmirdim. Təbrik edirəm qardaş. Allah olmayanlara qismət edir. Oğlan qız. Qız. Gözəl bir qızımız olub. Bilmirdim valla. Mən inarsan o qədər, mən Vasifqanı hər zaman özümə doğma bilirəm. O qədər çox istəyirəm Vasifi, bunu hər yerdə etiraf eləmişəm. Yerini bilən mərfətli qardaşdır. Çox, çox. Çünki onun evladı oldu.
birinci özü mənim hoşluluqladı. Bilir ki, sevinirəm. Çünki söz verəcəyim bir şeylər var ki, mən getməliyəm. Bibi kimi mən o tontoşu sevməliyəm, təbrik eləməliyəm. Allah onu min budaq eləsin, əlində ucunda böyüsün, qardaş. Sənə, nə bilim, sən hər şeyin gözəlinə layiqsən. Qarşılıqlıdır, var ağaz, var ağaz. Gəl xəstəni oxu. Oxuyaq? Allah şəfa versin, dur. Allah şəfa versin. Sağ olsun, Ruslan, Vüsal bəy, onların sayəsində. Gəlsin İfa. Deyir ki, gedəcəksən, sonra deyir ki, gələcəksən. Ürək dözmürsə, onda deyir, gələcəksən. Çünki gələcəyə axır. Gələcək. Gələcək? Sevən gəlir. Axırda? Sevən atıb getmir. Sevən getməz. Getsə, qayıtmaz. Yox. Sevirsə, getsə, o qürur. O qürur elə bir şeydir ki, insan sevirsə, o sevgiyə nə qədər qürurlu insan olur, olsun, dözməz. Aciz olmuşsunuz sevgi qarşısında, Şəbnəm xanım? Yox, bir xanım olaraq heç bir zaman özümü əyməmişəm. Ürəyim ağırsa da,
əzab çəksəm də əyməmişəm. Bildirməmişəm. Bildirməmişəm. Amma gözünə su sevgi. Amma hiss edib, yəni hiss edib ona qarşı sevgimi. Yəni olub da, yəni bu da ki bir balaca adam söz söhbəti olanda, arada inciklik olanda olur da insanda əsəb qarşı tərəfdə, sən də hiss, heç vaxt əyməmişəm özümü, amma bilib ki çox sevirəm, yəni bəlkə də Allah uzaq eləsin aramızda pis bir şey olsa, bilir ki çox sönərəm, solaram, yəni istədiyinizə nail olan xanımsınız. Hər bir zaman mən Allahımdan çox şükür eləyirəm ki, çox razıyam ki, həyatda nə istəmişəm, olub, mənim olub. Zəli demək olarmı Şəbnəm Tovuzluya? Yox, zəli demək olmaz. Tutduğunu qoparan demək olar, düzdür, ona fərqi yoxdur, zəli kimi bir şeydir, amma yəni yaxşı mənada, yaxşı mənada. Yox, mən yaxşı mənada sevgidən. Şəkil müflis eləyir, sonra buraxır, atır. Heç vaxt. Bizim müflis eləməyə ehtiyacımız varmı səncə? Allaha çox şükür, bizim, yəni onu danışmayaq da deməkdir, xalq görür. Mən buradan da deyim ki, düzdür, çoxları o cür düşünür ki, bəlkə də müğənnilər elə yanında olan ailəsi, sevdiyi insanın şotuna gürüldüyür, hesabına gürüldüyür. Amma Şəbnəm o hesaba gürüldüyən xanım deyil. Şəbnəm maşallah. Şəbnəm xanım gürüldadır. Şəbnəm bəli, gürüldadır. Şəbnəmin özünü Allah. Yəni... Bentlini. Bentlini də sattım dedin, dedin. Elə bizim qazı basıq sən onu. Qış da artıq da. Maşallah ya, indi də gürüldüyən var. Ondan da pis gürüldüyür. Doğru. İndi nə sürürsünüz? Şükür. O vaxtı deyirdilər, yazsınlar, o vaxtı deyirdilər, ilaha qoydular. Şəbnəm Qalin Vagin deyə bilmir, Qalik deyir. Yox, qısaca, Vaskıya necə Vaska deyirəm qısaca. Mən xasiyyətim budur. Bəli, Qalik aldıq, artıq qışda xızavr. Şəbnəm Tovuzunu pul danışdırır, yoxsa? Yox, valla, nə pul? Mən özümü öyən insan deyiləm, Zaur. Çox adam qıraqdan bəlkə mənə təvəzzükarı belə, nə bilim, özündən razı kimi görə bilər. Pul müqənnisiz də, imkanlı müqənnisiz. Eli şən olsun, insanları var olsun, valla dolandırırlar. Ayda toyumuza gedib, Vaska, danışdı. Öldürdün. Valla, kimin nəyi var özünə qismət, kimin nəyi var. Amin. Allah hamının başından qursun. Allah xalqımıza ruzunu verir ki, bax, gözəl şəxsiyyətdir, balalarına toy eləyən bir insan. Əgər evlat deyirsə, mən Vasif istəyirəm, Şəbnəmi istəyirəm, deyirsə, o insan... Ən böyük var dövlət odur. Ən böyük var dövlət, o balasının könlünü aça bilirsə o valideyn, onun istədiyini, arzusunu yerinə yetirə bilirsə, o qanararı bizə verirsə, bizi orada o uşaq görürsə, deməli, bu böyük bir xoşbəxtçilikdir. Allah Teala hər zaman xalqımızı var eləsin. Rusiyada yaşayanları da, Azərbaycanda yaşayanları da biz də dolanıq. Min şükür. Qaynana gəldi, 31-i. Bir yerdə keçirdiniz, yoxsa dediniz ki, heç kim gəlməsin, özümüz olaq. Kimiz? Yox, ümumiyyətlə, mən ayın 31-i günü heç yerə getmirəm. İş götürmürəm, şov proqramlara getmirəm. Qətiyyən, sadəcə elə, mənə həmişə ailə canlı olmuşam. Vaskanın bir gözəl anası var, əllərindən öpürəm. Allah bütün Allah var. O qədər mənim hər zaman modelyerim olub, mən Əhmədlidə yaşayanda çox gözəl əl qabiliyyəti var o xanımın. Qeyimlər tükür, bəli, bəli. Çox gözəl, mənim illərdir. Qadın paltarları. Bəli, bəli, yəni 2 il, 3 il mənim qeyimlərimi xanım hər zaman. Biz məhlə uşaq, mən sizin məhlənin qabağındakı məktəbdə oxumuşam. Doğrudan. 287-də də oxumuşam, sonra getmiş o xanım, əllərindən öpürəm. Çox gözəl tərbiyəli oğlan böyüdüb. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti, bəyan edim ki, 20 ildir keyfiyyəti ilə xalqımızın rəqbətini qazanmışdır. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox endəvi ölkələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. 29 dekabr tarixindən etibarən 1 yanvar tarixinə də Kristina Xəz qalereyasında 30% endirim təqdim olunacaq. Bu inanılmaz xüsusi endirimdən yararlana bilərsiniz. Cazibələr qadınların ilk seçimi Kristina Xəz qalereyasıdır. 2019-cu ilin ən gözəl kolleksiyası artıq satışda. Sədrək Ticarət Mərkəzi Elit Univermaqının 5-ci girişində yerləşir mağazamız. Yolunuzu gözləyir, əziz xanımlar. Gəlin, bir toxunuşla keyfiyyətə əyinizə qeyinmək imkanı olacaq. Bu cürə xəzlərlər Kristinadan ala bilərsiniz. Yevaleksə təşəkkürlər.
Bugün sizlərə Evroluxun televizorlarla yenə də danışmaq istəyirəm. Özəllikləri full HD-dir və bəyan edim ki, 62 ekrandan 127 ekran Evroluxun televizorlarını endirimli qiymətlərlə Evrolux mağazalarından əldə edə bilərsiniz. Əlaqə nömrələri də ekrandan görürsünüz. Təşəkkürümüzü bildirək Berlin Alman məhsullarının. Ümumiyyətlə, Dali Yüzü markasından danışmışıq dəfələrinə. Dali Universal həm rəngli, həm də ağ paltarları yumaq üçün istifadə edilə bilər. Artıq ayrı-ayrı almağa ehtiyac yoxdur. Bu cürə qablaşdırma. Bəyan edim ki, dəyərli televiziya tamaşaçıları, bu yüzü vasitəsidir. Həm də çox sərfəlidir. 110 yumalıq, 7 kilo, 150 qram qiymətində münasibdir. Tərkibində həmçinin ərp əleyhinə vasitə və ətir var. Sədərək Ticarət Mərkəzi Şirniyyatın qarşısında Berlinin yeni bir mağazası açıldı. Saç tökülməyin qarşısını alan bir nömrəli şampun. Hər dəfə mən söyləyirəm ki, efirdən qabaq saçımı bu şampunla yuyuram. Çünki saç tökülməyin qarşısını alır, həm də saçı qurulaşdırır. İtaliyanın məşhur Goccia d'Oro yağları. Goccia d'Oro yağları əsas zeytun yağlarıdır. Soyuq sulamadan yaranmış zeytun yağları əsasən mexaniki üsulla çəkilmiş zeytun yağlarıdır. Bizim dəfə bu çaydan mənə hədiyə etdilər. Doğrudan da əla pür rəngi çaydır. Təşəkkürümüzü Qaracaya bildirək. Qaracada yenə də indirimli günlər davam edir. Dəyərli televiziya tamaşaçıları, yeni ili Qaraca mağazalarında yeni fürsətlə qarşılayın. Beləliklə, dekabr ayının 10-undan yanvar ayının 10-una qədər bizdən alış-veriş edən müştərilərə uduşlu lotereya kuponları təqdim olunacaq. Təqdim olunan bütün hədiyə kuponları uduşludur. Qaraca, paylaşacağımız çox şeylər var. Növbəti sponsor Belçika Tumlarıdır. Qida məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi Dəniz Duzlu Belçika 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belçika 7 dadı seçməklə ən yaxşısını əldə edin. Keyfiyyətli tək boya Karella boyaları illərlə solmur, keyfiyyətini itirmir. Və bəyan edim ki, keyfiyyətli təmirin əsas ünsürlərindən biri də boyadır. Əgər boyanız Karelladandırsa, deməli doğru seçim etmişsiniz. Və fasad üçün, daxili məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Tikintidə və hal-hazırda belə deyək ki, nömrə bir boya olaraq Karella boyalarını sizə məsləhət görürük. Təşəkkürümüzü bildirək Oyal məktəb ləvazimatlarına, keyfiyyətli məktəb ləvazimatları Oyal və yeni ilin gəlişi ilə əlaqədar olaraq endirimlər var. Gəlin bu endirimlərdən yararlana bilərsiniz. Əziz valideynlər uşaqlarınıza bu cürə məktəb ləvazimatlarını Oyaldan ala bilərsiniz. Yeni təmirdən çıxan mağazamız 28 may Səməd Vurğun Parkının yanında yerləşir. Evrohome-a təşəkkürlər. Hörmətli tamaşaçılar, Evrohome tikinti materialları bazarına artıq təşrif buyurmuşam. 20 yanvar metrosu tərəfdən gələndə Çermet Mosunu keçirsiniz, yolun elə sağında. Bax, buradır Evrohome tikinti materialları bazarı. Birbaşa topdan satış, başqa yerə getməyə ehtiyac qalmır. Çox ucuz. Mən eşitdim və gəldim, bütün bunların hamısını göstərib sizə təqdim edim. İstədiyiniz qapıları hər bir ölçüdə eviniz üçün Evrohome-dan gəlib ala bilərsiniz. Əla yağdır Masla Dobraya. Təşəkkürlər, sponsorlarımızın sırasındadır. Masla Dobraya yağları şirniyyatda, yeməklərdə və səhər yeməklərində istifadə oluna bilər. Masla Dobraya yağları istihlakçılara laminasiya halında olan monolit qutularda təqdim olunur. Belə qutularda yağ qoxsuz olur, tamı və rəngi dəyişmir. Ən əsas özəlliyi odur ki, Masla Dobraya yağları 35 dərəcə temperatura qədər əriyir ki, bu isə yağın insan orqanizmində rahat şəkildə həzm olmasına imkan yaradır. Masla Dobraya yağlarını bütün marketlərdən əldə edə bilərsiniz. Müxtəlif şəkillərdə olan bu yağlar hər kəsin cibinə uyğundur. Masla Dobraya yeməklərdə fərqli dad. Necə deyərlər? Öz adı, öz dadı.
Sonsuzluq Mərkəzinə təşəkkürlər, Baku Medical Plaza'ya. Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illər ərzində çata bilmirlər. Övlad həsrəti, ailələrin dağılması da daxil olmaqla bir çox sosial problemə səbəb olur. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem süni mayalanma milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Qarşıdan gələn yeni ilə və Novruz bayramı arasında bu müddətdə üçüncü bayram yaşaya bilmələri üçün süni mayalanmanın ən sərfəli qiymətə 2000 AZN həyata keçirməkdədir. Təşəkkürlər bütün sponsorlarımıza və ən gözəl geyim bəylər üçün hardadır? X-Men-də 30% endirim var. Gəlin bu endirimdən yararlanın. Əziz bəylər, gözəl bir mağaza açıldı bizim üçün, istifadəyə verildi və bu cürə dəri gödəkçələr qış kolleksiyası X-Men-də. Ayaqqabı isə İzabeldəndir. Dəri ayaqqablardır birinci mərtəbə xanımlar üçün, ikinci mərtəbə bəylər üçün. 30% endirim də var İzabeldə. Elats Moda evinə təşəkkürümüzü bildirək. Yəni, gözəl kostyumlar Moda evi Elats Usta Emin bəyin rəhbərliyi altında. Gözəl keyfiyyətli kostyumlar gözəl parçalardan tikilir və bizlər də geyinirik. Təşəkkürlər. Bilirsən ki, mən təmənnasız dostam. Məni tanıyanlar bilir. Sənin də uğuruna çox sevinirəm, həqiqətən. Allah səni var eləsin. Hər zaman bizi dəyərləndirirsən, çağırırsan, insanlara gözəl təqdim edirsən. Hərdən olur o bəzi şiri. O da o xatanlarda var. Olur. Yəni, sancır, sonra 19-cu ilimiz düşərli olsun. Olsun. Bütün xalqımızı ruzulu, bərəkətli olsun inşallah. Hamımızın bayramımız mübarək olsun. Sonda Vasif qardaşımız keçsin görək nə oxuyacaq. Görüşmək ümidi ilə deyirəm. Delonda salamat qalın. Coş sənin səsinlə yatım gecə. Senin sesinle uyanım seher. Seni yüreğimde gizledim nece. Bir daha kimse tutmasın haber. Ömrüme kuş geldi sazak düştü. Yine bu kara saçlara düştü. Bir hayaldi gelip gedeli. O da küstü menden uzak düştü. Bir hayaldi gelip gedeli. Küstü menden uzak düştü. Düştü yine yadıma gülüşün bakışın yerişin. Düştü yine yadıma mene hiç sevirem demeyin. Olmazdı gerek bırakıp birden bire gidişin. Bilmezdim ama bu kadar taştır senin yüreğin. Düştü yine yadıma gülüşün bakışın yerişin. Düştü yine yadıma mene hiç sevirem demeyin. Olmazdı gerek bırakıp birden bire gidişin. Bilmezdim ama bu kadar taştır senin yüreğin. Yaşı hiç dökmez. Ben bir ok attım o da yan geçti. Düşünme sensizlik asan geçti. Sen kayıdarsan diye sustukça. Bak böyle gün geçti zaman geçti. Sen kayıdarsan diye sustukça. Bak böyle gün geçti zaman geçti. Düştü yine yadıma gülüşün bakışın yerişin. Düştü yine yadıma mene hiç sevirem demeyin. Olmazdı gerek bırakıp birden bire gidişin. Bilmezdim ama bu kadar taştır senin yüreğin. Düştü yine yadıma gülüşün bakışın yerişin. Düştü yine yadıma mene hiç sevirem demeyin. Olmazdı gerek bırakıp birden bire gidişin. Bilmezdim ama bu kadar taştır senin yüreğin. Yenə də 5-də 5-ə baxa bilmədim.
heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.